Avropa Avtomobil İstehsalçıları Assosiasiyasının son hesabatına göre 2022-ci ilin ilk rübündə Avropada 2 milyon 200 min ədəd təzə avtomobil satılıb. Bu da əvvəlki illərə nisbətən azalma deməkdir. Bu göstərici Avropanın avtomobil tarixində ən pis nəticələrdən biridir. Bəs buna səbəb nə olub? Bu sualın cavabını, eləcə də mövcud prosesin avtomobil qiymətlərinə təsir eləyəcəyini, necə təsir eləyəcəyini növbəti sujetdə araşdırmışıq. Avropa əhalisi avtomobil ala bilmir. Avropa Avtomobil İstehsalçıları Assosiasiyasının məlumatına görə bu ilin ilk 3 ayında avtomobil satışları təxminən 15% azalıb. 2 il əvvələdək avropalıların sevimli nəqliyyat olan dizel avtomobillərinin satışı bu il 33,2% aşağı düşüb. Qitədə cəmi 378 min ağır yanacaqla işləyən yeni avtomobil satılıb. Benzin mühərrikli avtomobillərin satışı azalsa da bazarda liderliyini qoruya bilib. Belə ki Avropa ölkələrində satılan təzə avtomobillərin 36% benzindən işləyir. Satışların azalması istehsaldakı tənəzzümlə birbaşa əlaqəlidir. İlin əvvəlində istehsala yarım keçirici qıtlığı və logistika problemləri mane olurdusa, martda başlıca problem Ukraynadakı təchizatçı zavodların dayanması olub. Siyahıya Rusiyaya tətbiq edilən embargo nəticəsində federasiyadan qiymətli metal ixracının dayanmasını da əlavə etmək lazımdır. Qıtlığa görə istehsalçılar daha rentabelli avtomobillərin istehsalına yönəlirlər. Bu da başlıca olaraq elektromobillərdir. Qeyd etmək lazımdır ki, konfortlu avtomobillərin defisiti dünyada avtomobillərin qiymətinin təxminən 5% yüksəlməsinə gətirib çıxarıb və hal-hazırda bu qiymət yüksəlməsi artan xətt ilə davam edir. Əgər ötən ildə 2-5% civarında yeni konfortlu avtomobillərin qiyməti artmışdısa, biz müşahidə edirik ki, bu ilin əvvəlindən də bu qiymətlər artmaq üzrədir. Ekspert onu da əlavə etdi ki, ölkəmizə idxal olunan avtomobillərin də sayında azalma müşahidə edilir. Azərbaycan da avtomobil defisiti yaşayır. Ölkəmizin əsas avtomobil idxalçıları Rusiya, Çin, Avropa, Amerika Birləşmiş Ştatları, Yaponiya və Cənubi Koreyadır. İqtisadçı Eyüb Kərimli deyir ki, dünyada gedən bu proseslər ölkəmizin avtomobil bazarını da təsirsiz ötüşməyəcək. Bu ərəfədə biz Avropadan idxal olunan avtomobillərin qiymətində bahalaşma hissedəcəyik. Lakin biz onu da qeyd etməyə istəyirəm ki, bu yalnız yeni avtomobillərə belə deyə, aid olunacaq. İkinci əl avtomobillərdə biz bir o qədər bahalaşma hiss etməyəcəyik və əsasən də digər bölgələr, Koreya, Çin avtomobillərində qiymətlər stabil qalacaq. Statistikaya görə 2022-ci ilin yanvar-fevralında ölkəmizə 11.145 avtomobil gətirilib. Onların 2032-si hibrid, 57-si elektrik avtomobilləridir. Mütəxəssislərin fikirləri və göstəricilər isə onu deməyə əsas verir ki, qlobal bazarda vəziyyət indiki kimi qalsa, önümüzdəki aylarda ölkəmizə idxal edilən yeni avtomobillərdə bahalaşma hiss edəcəyik.